Sənə elə gəlmir ki, biz azmışıq. Çatmışıq, az qalıb. Gəl. Gəl də gəl. Axı yorulmuşam. Gəl, tez elə. Ata, rayı yıxıldı. Qalx görüm. Hara baxırsan gəzəndəsən? Hərdən fikrimizi əhəmiyyətsiz xırdalıqlara yönəldib, həqiqətən ciddi problemlərə fikir vermirik. Hər il dünyada bioloji parçalanmaya məruz qalmayan və ətraf mühitə son dərəcə zərərli milyonlarla plastik butulka atılır. Gəlin uşaqlarımıza ətraf mühitə hörmətlə yanaşmağa çalışaq. Çünki onların gələcəyi bundan asılıdır.